Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sosial şəbəkələrdə Xətai rayonu 95 nömrəli məktəbdə şagirdlərə konfet adı ilə narkotik maddə paylanması haqqında məlumat paylaşılıb. Məlumatı paylaşan valideyn iddia edib ki, dərsdən çıxan şagirdlərə məktəbin qarşısındakı naməlum şəxs konfet verib. Uşaq götürmək istəmədikdə isə o, şəhid üçün verilən ihsandır. Əgər götürməsən, şəhidin ruhu səndən inciyər deyib. Şagird konfeti evə gətirərək anasına verib. Açanda məlum olub ki, onun içərisindəki narkotik maddədir. Baş verənlərlə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə Əlaqələr şöbəsinin rəisi İlşad Hacıyev bildirib ki, konfet kağızına bükülmüş şəkildə narkotik paylanması xəbəri doğru deyil. Aparılmış araşdırmalar zamanı qeyd edilən görüntünün Xətai rayonundakı məktəblərin birində təhsil alan 12 yaşlı şagird tərəfindən çəkildiyi müəyyən edilib. Həmin şagird valideyninin iştirakı ilə aparılan profilaktiki söhbətə cəlb olunub. O, konfetin üzərinə müxtəlif ədviyyatlar qataraq qeyd edilən fotonu çəkdiyini bildirib. Daha sonra güya narkotikin məktəbin ətrafında tanımadığı şəxs tərəfindən ona verildiyi barədə yalancı təsirat yaradaraq həmin məlumatı sosial şəbəkələrdə məşhurlaşmaq üçün yayıb. Sonda valideynlərdən sosial şəbəkələrdə və WhatsApp qruplarında özündə heç bir reallığı əks etdirməyən həmin məsələ barədə olan səs yazılarına etibar etməməyi və yaymamağı xahiş edirik deyə Daxili İşlər Nazirliyindən bildirilib. Lənkəranda keçirilən əməliyyat zamanı saxlanılan şəxslərdən biri icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri, rayonun baş memarı Elgün Abdullayevdir. Abdullayevlə yanaşı bir neçə vəzifəli şəxs də saxlanılıb. İcra başçısı Talih Qaraşov hazırda Lənkəranda deyil, onun Bakıda olduğu bildirilir. İcra başçısının həbslərlə bağlı Bakıya çağırıldığı ehtimal olunur. Lakin baş prokurorluqdan və hüquq mühafizə orqanlarından bu barədə hələlik açıqlama verilməyib. Onu da bildirək ki, Talih Qaraşov Lənkəran rayonuna 2012-ci ildə icra başçısı təyin olunub. Bundan öncə o, Kürdəmirin, Cəllabadın, Neftçala və Astara rayonlarının icra başçısı vəzifəsində çalışıb. Qaraşovun adı mətbuatda dəfələrlə qalmaqallı hadisələrdə hallanıb. Sosial şəbəkələrdə məktəbdə bir şagirdin digərinə fiziki zorakılıq tətbiq etməsinin görüntüləri yayılıb. Görüntülər Sabunçu rayonu Pirşağı qəsəbəsi 112 nömrəli tam orta məktəbdə qeydə alınıb. Aydın olur ki, başqa bir şagird də bu zorakılıq hadisəsini telefonla çəkib sosial şəbəkələrdə paylaşacağını deyir. Hadisə sosial şəbəkələrdə ciddi müzakirələrə səbəb olub. 112 nömrəli tam orta məktəbdən bildirilib ki, yayılan görüntülər sentyabrın 30-unda tənəffüs zamanı baş verib. Həmin şagirdlər arasında əvvəllər heç bir mübahisə yaranmayıb deyə əlavə edilib. Görüntüləri çəkən şagird həmin gün məktəbə 2 mobil telefon gətirərək birini sinif rəhbərinə təhvil versə də digərini özündə saxlayıb. Sinif rəhbəri hadisədən xəbərdar olan kimi şagirdlərlə söhbət aparıb. Onlar səhvlərini anladıqlarını və artıq barışdıqlarını bildiriblər. Məktəb rəhbərliyi tərəfindən şagirdlərdən və onların valideynlərindən izahat alınıb. Psixoloqlar tərəfindən məktəblilərlə müvafiq istiqamətdə söhbət aparılıb. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarına da məlumat verilib. Sözgedən hadisə ilə bağlı Bakı Şəhər Təhsil İdarəsindən bildirilib ki, məsələ ilə bağlı müvafiq araşdırma aparılır. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin Təlimə Dəstək Mərkəzinin psixoloqları da məktəbdə olub. Uşaqlarla zəruri söhbət aparılıb. Müvafiq dəstəkləyici tədbirlərin həyata keçirilməsi qərarı alınıb. Həmçinin Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən hadisə ilə bağlı araşdırma başladıldığı bildirilib. Qeyd olunub ki, məktəbin 9-cu sinif şagirdlərindən biri digərinin ünvanına nalayiq ifadələr işlətdiyi üçün onunla mübahisə edib. Hər iki məktəbli valideynləri ilə birgə polis orqanına dəvət olunub və izahatlar alınıb. Xəsarətin dərəcəsini müəyyənləşdirmək üçün tibbi ekspertiza təyin olunub. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir deyə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Sosial şəbəkələrdə yayılan videolarla bağlı Azərbaycan tərəfini hərbi cinayətlərdə ittiham edən Ermənistan Xarici İşlər Nazirliyinə tərəfimizdən rəsmi açıqlama ilə münasibət bildirilib və mövqeyimiz diqqətə çatdırılıb. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. Vurğulamaq istərdik ki, bu araşdırma hər hansı çağırışlara cavab olaraq deyil, məhz Azərbaycanın hər zaman beynəlxalq öhdəliklərinə ciddi yanaşması çərçivəsində başladılmışdı. O ki, qaldı bəzi qərb dövlətlərindən edilən çağırışlara maraqlıdır. Bu şəxslər 30 il ərzində, habelə 2020-ci il 44 günlük müharibə zamanı dünya ictimaiyyətinin gözü qarşısında Ermənistan tərəfinin törətdiyi çoxsaylı hərbi cinayətlərlə bağlı, bu cinayətlərin araşdırılması, səbəbkarların cəzalandırılması ilə bağlı hansı çağırışlar ediblər? Günü bugün
gündə Ermənistan istehsalı olan minaların Azərbaycan ərazisində mülki insanların həyatına son verdiyini niyə görməzdən gəlirlər? Yoxsa hərbi əməliyyatların getmədiyi bir vaxtda digər dövlətin ərazisində mina bastırılmasını hərbi cinayət hesab etmirlər? Böyük əksəriyyəti mülki şəxs olmaqla 250-yə də şəxsin mina qurbanı olmasının məsuliyyəti birmənalı şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərindədir. Ancaq Ermənistanda hələ 90-cı illərin əvvəllərindən itibarən törədilən və indiyədək davam edən çoxsaylı hərbi cinayətlərə, insanlıq əleyhinə cinayətlərə görə indiyədək bir nəfər də olsun məsuliyyətə cəlb olunmayıb. Abdullayeva bildirib ki, Azərbaycana çağırış edənlər qərəzsizlik və ədalətli mövqe nümayiş etdirmək istəyirlərsə, məsələyə hər tərəfli yanaşmalı. Ermənistan tərəfindən bugünə dək törədilən çoxsaylı cinayətlərin araşdırılması və məsuliyyət daşıyan şəxslərin qanun qarşısında cavab verməsini tələb etmədilər. Əks təqdirdə bu, erməni təbliğatı nəticəsində verilmiş bir tərəfli açıqlamadan başqa bir şey deyil, deyə Abdullayeva əlavə edib. Azərbaycan Respublikası İnsan Haqları üzrə müvəkkili tərəfindən keçirilən Tinder müsabiqəsinin qalibi məlum olub. Açıqlanan rəsmi məlumatlara istinadla məlumat veririk ki, Ombudsman aparatının yaranmasının 20 illik yubileyinə həsr olunan müxtəlif növ hədiyələr və çap materiallarının satın alınması məqsədi ilə Pluton MMMC adlı şirkətə 53.900 manat ödəniləcək. Tinderlə bağlı maraqlı və diqqət çəkən məqam odur ki, Pluton MM məhdud məsuliyyətli cəmiyyəti dövlət qeydiyyatına alındıqdan sonra ümumi dəyəri 180 min manat olan 8 tender müsabiqəsində qalib olub. MMC ilk dəfə Lənkəran Dövlət Universitetinin keçirdiyi tenderdə qalib gəlib. Universitet tender müsabiqəsini 19 aprel 2022-ci il tarixində elan edib. MMC isə tender elanından 9 gün sonra 28 aprel 2022-ci il tarixində dövlət qeydiyyatına alınıb. Açıqlanan məlumatlardan da görünür ki, MMC tender müsabiqəsini udmaq üçün təcrübəsi olmayıb. Dövlət satın almaları haqqında qanunun 6-cı maddəsində mal göndərənlərin ixtisasına dair tələblər yer alıb. Həmin maddənin 6.2.1-ci bəndində açıq şəkildə yazılır ki, satın alma müqabiləsinin icrasını təmin etmək üçün müvafiq sahədə peşəkarlığın, təcrübənin, texniki və maliyyə imkanlarının, işçi qüvvəsinin idarə etmə səriştəsinin və etibarlılığının olması lazımdır. Lakin tenderdə bu cür müəmmalı şəkildə qalib olmasına baxmayaraq, Pluton MM məhdud məsuliyyətli cəmiyyəti daha sonra 7 tenderin, o cümlədən də insan haqları üzrə müvəkkilin keçirdiyi tender müsabiqəsinin qalibi olub. Xocavəndin Edilli kəndində daha bir kütləvi məzarlıq aşkarlanıb. Məzarlıqda 12 nəfərin qalıqları üzə çıxıb. Əşyalarla birlikdə aşkarlanan skeletlərin geyimlərindən hərbçi olduqları bilinir. Bundan başqa, skeletlərin əlləri və ayaqlarının məftil və kəndirlə bağlandığı məlum olub. Hazırda müvafiq qurumların nümayəndələri və kütləvi informasiya təmsilçiləri kütləvi məzarlığa baxış keçirir. Qeyd edək ki, bu ilin fevral ayında da Xocavəndin Edilli kəndində kütləvi məzarlıq aşkarlanmışdı. Rüşvət və mənimsəmə əməllərinə görə barəsində cinayət işi başladılan sabiq nazir Səlim Müslümovun 18 milyon manatdan çox dəyərdə əmlak sahibi olduğu üzə çıxıb. Qafqaz İnfo-ya istinadla xəbər verir ki, bununla bağlı istintaq dövründə əmlak məsələləri dövlət xidməti tərəfindən yoxlama aparılıb. Məlum olub ki, keçmiş Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov əmlaklardan yalnız birini öz adına rəsmiləşdirib. O, mülklərini əsasən övladları və yaxın qohumlarının adını alıb. Həmin qohumlar arasında Ağsu rayon icra hakimiyyətinin keçmiş başçısı Ənvər Seydəliyevin oğlu da olub. Qiymətləndirmə zamanı məlum olub ki, Səlim Müslümovun mülkiyyətində olan əmlakların ümumi dəyəri 18 milyon 605 500 manatdır. Xatırladaq ki, Səlim Müslümov 2021-ci ilin fevralında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. O, Dövlət Sosial Müdafiə Fondunun sədri və nazir işlədiyi dövrdə 27 milyon manatlıq rüşvət alma, mənimsəmə və israf etmə əməllərinə görə ittiham olunur. Sabiq nazir həmin puldan 20 milyon manatını istintaq dövründə ödəyib. Onun 8 milyon manatlıq əmlakı üzərinə isə həbs qoyulub. Tesla və SpaceX şirkətlərinin qurucusu milyarder Elon Musk Ukraynadakı münaqişənin sülh yolu ilə həlli barədə öz təklifini irəli sürüb. Musk Twitter vasitəsilə yaydığı açıqlamasında BMT-nin iştirakı ilə Ukraynanın keçmiş bölgəsində yeni referendumun keçirilməsini və Krımın Rusiya ərazisi kimi tanınmasını istəyib. Musk-a görə gələcək razılaşmaların bir hissəsi olaraq Ukrayna Krım yarımadasını su ilə təmin etməli və neytral bloka daxil olmayan statusunu təmin etməlidir.
iş adamı vurğulayıb ki, yeni referendumlar keçiriləcək təqdirdə Rusiya xüsusi hərbi əməliyyat keçirməkdən imtina etməli və xalqın müvafiq qərar qəbul etməsi şərti ilə bu ərazini tərk etməlidir. Qeyd edək ki, məsələ ilə bağlı Ukrayna rəsmiləri və vətəndaşları Elon Musk'ı sosial şəbəkədə tənqid atəşinə tutublar. Bundan əlavə Ukrayna prezidenti Vladimir Zelenski Musk'ın sülh təklifinə reaksiya verib. Bu barədə Zelenski özünün Twitter səhifəsində yazıb. Belə ki, Ukrayna prezidenti sözgedən sosial şəbəkədə hansı Elon Musk'ı daha çox sevirsən sorğusunu dərc edib. Sorğunun iki cavab variantı var. Ukraynanı dəstəkləyən və Rusiyanı dəstəkləyən. Bundan əlavə, SpaceX'in qurucusu həmçinin hesab edir ki, Kırım 1783-cü ildən bəri olduğu kimi Rusiyanın bir hissəsidir. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.